Demək olar ki, hər gün redaksiyamıza yüzlərlə vətəndaş maddi yardım üçün müraciət edir. Göranboy rayonunun Aşağı Ağca kəndinin sakini Fəzilət Bayramova da onlardan biridir. Fəzilət xanımın ailəsi 3 nəfərdən ibarətdir. Oğlu və yoldaşı karantin rejimi olduğu üçün işləyə bilmir. Ailə ayağı kəsildiyi üçün dövlətin Fəzilət xanıma verdiyi 130 manatın ümidinə qalıb. Fəzilət xanımın tək istəyi aidiyyəti dövlət qurumlarının bu karantin dövründə onlara yardım etməsidir. Qurban olum sənə balay. Ayağım kəsilib, yoldaşım xəstə, böyrəkləri xəstə, özü fəhlə işləyir, 250 manat aylıq alır, onu da ancaq kreditinə ev kirasına verir. Bir oğlum var, oğlum da Moka'da işləyirdi. O da bu karantinlə əlaqədar Moka'da bağlanıb, oturub evdə heç yanında bir gəlirimiz yox. Özüm də 130 manat bu ayağım kəsilməyə görə pul alıram. İndi xahiş edirəm bu aidiyyəti qurumlardan bizə də bir yardım, bizə də bir kömək. İşıqlandırsınlar, bəlkə bizə də bir kömək olar. Vəziyyətin hələ qədər harasa müraciət eləmişsiniz? Yox, heç yanarı eləmişik. Başqa heç bir yerdən kömək zat? Yox, heç yanına bala, heç yanına bir köməyimiz adımız yoxdur. Yalnız aidiyyəti qurumlarından xahiş edirəm. Yalnız bu hökumətimizdən, aidiyyəti qurumlarımızdan xahiş edib bizə də bir kömək eləsinlər. Ümid edir ki, bu sürətdən sonra heç olmasa Göranboy rayon icra hakimiyyəti bu ailənin səsinə səs verər.